Sirlər xəzinədarı xəzinəni açdı. Saçdı ətrafına gövhər nə saçdı. Asılmış tərəzi göyün üzündə, gövhər bir gözündə, daş bir gözündə. İki rəngli olan bu dünya ki var, ondan gah daş alar, gah gövhər alar. Şahların nəsli də belədir, belə. Uşaq daş, ya gövhər gələr əmələ. Elə vaxt olar ki, gövhər daş doğar. Kəhrəba rənglidən yaqut daş doğar. Gövhərlə daşdakı nisbətə misal, olmuş yəzdigirdlə bəhməndəki hal. O vurar, bu oxşar, nə üçün sorma. Daşda yaqut olar, tikanda xurma. Bundan yetişərdi xəstəyə dərman. O gün ki Bəhramın süpü açıldı, qaranlıq geciyə işıq saçıldı. Kimya kürəsini göyün yandıran, günəşdən, qəmərdən daim dəm vuran, münəccimlər düşdü dərin heyrətə, baxdıqca göyləri ölçən alətə. Qəlb gümüş yerinə qızıl gördülər. Dənizdən dür çıxdı, daşdan da gövhər. Yəqin etdilər ki, təzə doğulan olacaq hünərli, şöhrətli insan. Taliyi hut idi, müştəri hutda, zəhrə bir lalə idi sanki yaqutda. Ay surda, gövzadə tir tutmuş qərar, mərrix də əsəddə olmuş aşikar. Möhkəm iradi ilə dəlvidən zühəl, düşmənə həd verib qovdu əl bə əl. Gəlib zühəlinə zənəb yanaşdı, günəş həməlinə yaxın dolaşdı. Bir müştəri kimi hər parlaq ülkər, o xoşbəxtdir deyib, verdi xoş xəbər. Bəhramın taliyi belə düzəldi, xoş bir iqbal ilə dünyaya gəldi. Görüb taliyini, öz iqbalını, atası tərk etdi xam xəyalını. Bildi bişirdiyi çiydi ya boyat, zalım toxumundan göyərməz nabat. 20 ildir ki onun övladı, olan tək ölərmiş, qalarmış adı. Münəccimlər baxıb gecə göylərə, gəldilər qərara belə bir kərə, dedilər. Şahzadə gərək İrana, vida edib getsin Ərəbistana. Səadət bəxş edər ömrünə bəlkə, Ərəb məmləkəti o qərib ölkə. Hər kəsə bir diyar şərafət verər, bəlkə o yurt ona mal dövlət verər. Hərçənd il içində belə məsəl var, ölkə şah əlindən var dövlət tapar. Ata öz övladı yaşasın deyə, razı oldu gitsin başqa ölkəyə. O zaman ki Süheyl ulduzu durdu, Yemen ölkəsində təxtini qurdu. Şah xəbər göndərdi dərhal Neymana, laləni tapşırdı bağa bostana. Neyman güllər səbsin daim keyfi çax, laləy neymani olsun o yarpaq. Xosrov qaydasını ona öyrətsin, şahlıq ədəbini qoy təlim etsin. Neyman şahzadəni apardı getdi, aya öz qoynunu kəcavə etdi. Dənizlərdən məşhur çeşməni bilsəm, saxladı çox əziz iki gözündən. Dolandı dörd bahar, ötdü dörd xəzan, Bəhram dönüb oldu bir yur bir aslan. Dedi ürəyini Neyman bir kərə, sevib xoşladığı oğlu mənzərə. Bəhramın yolunda ürəyim dustaq, bu torpaq istidir, bu hava quraq. Nazikdir, incədir bizim şahzadə, bir elə yer gərək ona dünyada. Ucalsın göylərə başı qəlbi şad, açsın asimanda ta ki qol qanad. Şimal nəsimindən pərvəriş alsın, bir lətif havada yerləşib qalsın. Rahatlıq içində yaşasın hər an, nə quru torpaqdan, nə də buxardan. Qoy fitrət gövhəri zərər görməsin, daim təmiz qalsın, xətər görməsin.